Merkezi'ne hoş gördük sizi. Sağ olun. Azerbaycan'da bugün hayata geçirdiğiniz sosyal siyasetin tercih sitelerinden biri de dost merkezlerdi. Bugün siz yeni dost merkezden açılışında şirket ettiniz. Bu merkez bizi dost merkezden açılışına ne gibi bu çok güzel sosyal teşebbüstü. Bildiğiniz gibi Azerbaycan bu sahada da liderliği gösterir ve dost merkezlerinin faaliyete başlaması sosyal sahada görülen işlerin, aparılan islahatların eyanlı tezahürüdür. Artık üçüncü merkez açılır ve ilk açılan iki merkezin faaliyeti de çok uğurludur. Vatandaşların beğenme emsalı 96% çatıbdır. Ve burada gösterilen hizmetler elbette ki sosyal təminat sahasında büyük bir yenilikdir. Ve təsadüfi deyir ki, artık bir neçə ölkə bu təcrübə ilə bağlı bizə müraciət edib. Elbette ki, Azerbaycan öz təcrübəsini bölüşməyə hazırdır. Bütövlükdə 30'dan çox mərkəzin fəaliyyətə başlaması nəzərdə tutulur. Ümid edirəm ki, yaxın bir neçə il ərzində Bakıda və bütün ölkə üzrə dost mərkəzləri fəaliyyətə başlayacaq. Eyni zamanda burada iş yerləri yaradılır və mənə verilən məlumata görə bu dost mərkəzində 130'dan çox iş yeri yaradılır və o cümlədən könüllər də işlərə cəlb olunur. Bütövlükdə 130'dan çox xidmətin göstərilməsi demək olar ki, sosial sahənin bütün xidmətlərini ehtiva edir. Və beləliklə bu mərkəzlərin fəaliyyəti həm insanlara rahatlıq verəcək, eyni zamanda şəffaflıq istiqamətində önəmli addım, artıq özünü doğrulduq bu addım. Eyni zamanda burada tətbiq olunan innovasiyalar əlbəttə ki, bizim gələcəyə baxışımızla tam uzlaşır. Çünki innovativ inkişaf bizim siyasətimizin əsas istiqamətlərindən biridir. Əlbəttə ki, dost mərkəzlərinin fəaliyyəti bu innovasiyalar əsasında fəaliyyət göstərir və gələcəkdə bu istiqamətdə əlavə addımların atılması da nəzərdə tutulur. Cənab Bezir, basılışında işlək etdiyiniz bu dost mərkəzində, digər mərkəzlərdə olduğu kimi əməkdaşların mütləq əksəriyyəti gənclərdir. Siz həmçə çıxışlarınızda gənclərin Azərbaycan inkişafında rol olduğunu sizin vurğuluyorsunuz. Ümumiyyətlə, Azərbaycanın bugünkü inkişafında gənclərin rolunu necə qiymətləndirirsiniz? Gənclərin rolunu mən həmişə çox yüksək qiymətləndirmişəm. Bugün də Azərbaycan gəncləri ölkəmizin uğurlu inkişafında öz fəal rolunu oynayır. Gənclər cəmiyyətimizin, deyə bilərəm ki, ən fəal təbəqəsidir və bugün gənclərə geniş imkanlar yaradılır. Gənclər önəmli vəzifələrə təyin olunur. Nazir, icra başçısı vəzifələrinə. Eyni zamanda Milli Məclisdə kifayət qədər gənclərimiz var və dost mərkəzində çalışan insanların demək olar ki, hamısı gənclərdir. Və məhz innovasiya olan maraq, gənclərin fəallığı, onların müasir bilikləri imkan verdi ki, Azərbaycan öz daxili intellektual resurslar hesabına belə mərkəzləri yaratsın və eyni zamanda dediyim kimi digər ölkələrlə bu təcrübəni bölüşsün. Ona görə gənclərlə mənim çoxsaylı görüşlərim əsnasında həmişə onları mən biliklərə cəlb edirəm, dəvət edirəm ki, yaxşı oxusunlar, yaxşı peşəkar olsunlar və öz fəaliyyəti ilə ölkəmizin inkişafına daha böyük xidmət göstərsinlər. Və şadam ki, bugün bizim gənclərimiz ən yüksək meyarlara cavab verir. Bilik, peşəkarlıq, yenilik, müasirlik baxımından. Eyni zamanda onu da bildirməliyəm ki, gənclər xoşa gəlməz hallara qarşı da mübarizədə bizə böyük dəstək olurlar. Və bütövlükdə, gələcəkdə Azərbaycanı idarə edən insanlar bugünkü gənclərdir. Ona görə onların bilikləri və eyni zamanda vətənpərvərliyi bizim müstəqilliyimizi daima gücləndirəcək və ölkəmizin uzun illər, on illiklər bundan sonra dayanıqlı inkişafını təmin edəcək. Cənab Prezident, son illərdə Azərbaycanda əhalinin sosial təminatı ilə bağlı dünyanın çox nadir ölkələrində rast gəlinən konkret tədbirlər həyata keçirildi. Bu sahədə icra olunan layihələr barədə deyə bilərsiniz? Sosial sahə daima prioritet sahə olubdur və mənim əvvəlki illərdə də çıxışlarımda daima bu məsələyə böyük diqqət yetirilib. Xüsusilə
son müddət ərzində keçən il və bu il sosial sahə daha da böyük prioritet kimi gündəlikdə mövcuddur və təsadüfi deyil ki, son il hesab edirəm ki, müstəqillik dövründə ən geniş sosial paket təqdim olundu və uğurla icra edildi. Bu sosial paketin əhatə dairəsi çox geniş idi. 4 milyon 200 min insan dövlət tərəfindən sosial paketlə təmin edildi. Bunun içində minimum əmək haqqının təxminən 2 dəfə qaldırılması məsələsi idi. Minimum pensiyanın 70%-dən çox qaldırılması idi və minimum pensiyanın alıcılıq qabiliyyətinə görə bugün Azərbaycan MDB məkanında lider dövlətdir. Müavinətlər qaldırıldı. Bəzi müavinətlər 50%, bəzi müavinətlər 2 dəfə. Problemli kreditlərlə bağlı məsələ öz həllini tapdı. Yəni milyardlarla manat biz bu məqsədlər üçün təşkil etdik və dediyim kimi 4.2 milyon insanın güzəranı əhəmiyyətli dərəcədə yaxşılaşdırıldı. Bu il ilin əvvəlindən bu meyllər daha da güclənibdir. Minimum əmək haqqı və orta əmək haqqının artırılması, orta pensiyanın artırılması göz qabağındadır. Və nəzərə alsaq ki, manatın məzənnəsi də sabitdir. İnsanların real gəlirləri artır. İnflyasiya aşağı səviyyədədir. Ona görə bu sahədə bu il görülən işlər keçən il görülmüş işlərin məntiqi davamıdır. Və bu ilin xüsusiyyəti ondadır ki, biz indi pandemiya dövründə yaşayırıq və pandemiya bizim cavabımız çox şahəli olmuşdur. O cümlədən sosial təminatla bağlı çox ciddi, operativ və məqsədə hesablanmış addımlar atılmışdır. Artıq sir deyil ki, 900 min dövlət sektorunda fəaliyyət göstərən insanın əmək haqqı tam ödənildi. Özəl sektorda təxminən 700 min insanın dövlət tərəfindən əmək haqqının əhəmiyyətli hissəsi ödənildi. Nəzərə alsaq ki, bu sektorda fəaliyyət göstərən insanlar işsiz qalmışlar. İşsiz vətəndaşların, az təminatlı təbəqənin, o cümlədən qeyri-formal məşğulluqda fəaliyyət göstərən insanların sosial təminatı təşkil edildi. Hər birinə 190 manat vəsait ayrıldı. Və bu kateqoriyada olan insanların sayı az deyil, 600 mindir. Bu işlərin hamısı əlbəttə ki, böyük maliyyə resursları tələb edir. Buna əlavə etsək, ünvanlı sosial yardım proqramını və bu proqramla əhatə olunan insanların kəskin sayının artırılması, hal-hazırda 80 min ailə bu proqramla əhatə olunur və orta hesabla hər bir ailəyə 220 manatdan çox vəsait ödənilir hər ay. Eyni zamanda ödənişli ictimai yerlərin açılması, 90 min iş yerinin açılması nəzərdə tutulur. Özünü məşğulluq proqramı, burada 12 min insan əhatə olunur və artıq bu proqramın bir hissəsini Dünya Bankı ilə birlikdə icra edirik. Yəni, bütövlükdə bu sahəyə ayrılan diqqəti və vəsaiti nəzərə alsaq, görərik ki, bugün bizim üçün bu prioritetdir və bu elə də olmalıdır. Çünki pandemiyadan bütün dünya əziyyət çəkir, bütün ölkələr böyük çətinliklərlə üzləşiblər. İnkişaf etmiş ölkələrin bəzilərində iqtisadi tənəzzül 7-10% səviyyəsindədir, bu elə ilkin rəqəmlərdir. Azərbaycanda maliyyə sabitliyi qorumaq üçün bütün lazımı tədbirlər görüldü və hər kəs bilməlidir ki, əgər maliyyə sabitliyi pozularsa, onda sosial proqramların icrasına da bizim imkanımız çatmayacaq. Mən ilin əvvəlində və pandemiyanın artıq alovlanan dövrdə demişəm ki, bir dənə də olsun sosial proqram ixtisar edilməyəcək. Və bunu biz təmin edirik. Eyni zamanda sosial infrastruktur layihələrinin heç biri ixtisar olunmuyor. Ona görə bu sahəyə göstərilən diqqət və əməli praktiki addımlar bir daha bizim siyasətimizin mahiyyətini göstərir.
bir de onu göstərir ki, siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Cənab Prezident, informasiya və kommunikasiya texnologiyalarının inkişafı və innovasiyanın tətbiqi sizin fəaliyyətinizin prioritet istiqamətlərindən biridir. Bu yaxınlarda siz Qoşun Kəndinin rəhbərliyi ilə görüşdə və sizin liderliyinizdə Azərbaycanda həyata keçirilən bu işlə çox yüksək qiymətləndirildi. Bununla bağlı sizə fikirləriniz görüşürüz. Bilirsiniz, bu sahə bir neçə il bundan əvvəl mənim təşəbbüsümlə Azərbaycanda geniş müşət almağa başlamışdır. Və xatırlayıram, biz kosmik sənayenin yaradılması ilə məşğul olmağa başlayanda bəziləri təəccüb edirdi, bəziləri bunu anlamırdı ki, nə üçün Azərbaycan o qədər də böyük ölkə deyil. Kosmik klub dünya miqyasında çox məhdud bir klubdur və Azərbaycana orada özünə yer tapmaq çətin olacaq. Ancaq həyat göstərdi ki, biz düzgün yoldaydıq. Çünki kosmik sənayenin yaradılması, 3 pekin orbitə çıxarılması təkcə iqtisadi və digər maraqlarımızı təmin etmir. Eyni zamanda bu kadrların hazırlanması, gənc kadrların yeni texnologiyalara sahib çıxması baxımından da çox önəmlidir. Və kadr hazırlığı olmadan müasir texnologiyalar heç bir ölkədə inkişaf edə bilməz. Ona görə biz həm dövlət resurslarımızı bu istiqamətdə cəlb etdik, çox düzgün proqram tərtib etdik və kadr hazırlığı ilə əlaqədar əməli praktiki addımlara start verdik. Çünki bax, bu gözəl dost mərkəzinin timsalında görürük. Əgər burada peşəkar kadr olmasa, bu mərkəz fəaliyyət göstərə bilməz. Azərbaycan əksər ölkələr kimi texnologiyaları idxal edir. Ancaq bu texnologiyaları işə salmaq, onları mənimsəmək, bu texnologiyalar əsasında yeni intellektual məhsul yaratmaq artıq kadr peşəkarlığı, kadr hazırlığından bilavasitə asılıdır. Ona görə texnoloji inkişafla bağlı, informasiya, kommunikasiya texnologiyalarının inkişafı ilə bağlı bütün addımlarımız düzgünüydü. Və Cisco şirkətinin rəhbərləri ilə video konferans çərçivəsində keçirdiyim görüş bunu bir də göstərdi. Biz təkcə Cisco şirkəti ilə əməkdaşlıq etmirik. Biz demək olar ki, dünyanın bütün aparıcı informasiya, kommunikasiya texnologiyaları sahəsində fəaliyyət göstərən şirkətlərlə sıx əməkdaşlıq edirik. Cisco şirkəti ilə biz deyə bilərəm ki, artıq strateji tərəfdaşlıq əlaqələrə artıq yaxınlaşırıq. Və əlbəttə ki, onların təklif etdiyi intellektual məhsul bizim gələcək inkişafımıza çox lazımdır. Məsəl üçün, hal-hazırda Ağıllı Şəhər, Smart City layihəsi üzərində biz işləyirik. Bu layihənin ilkin təzəhürləri artıq görülməkdədir. Və biz daha uzağa gedərək artıq Smart Nation, yəni Ağıllı Ölkə proqramı üzərində işləməyə başlamışıq. Ölkəmizin rəqəmsallaşdırılması, informasiya texnologiyalarının bütün sahələrdə tətbiq edilməsi bizim prioritet sahəmizdir. Pandemiya dövründə özünü təcrid şəraitində informasiya texnologiyaları olmadan iş görmək mümkün deyil. Mənim, məsəl üçün, görüşlərim, video konferans şəklində keçirdiyim zirvə görüşləri, müasir texnologiyalar olmadan mümkün deyil. Ona görə hal-hazırda həm iqtisadi sahədə, həm təhsil sahəsində, səhiyyə sahəsində, kənd təsərrüfatı sahəsində və digər sahələrdə, o cümlədən söhbət əsnasında bizim su resurslarının nəzarəti, su balansının formalaşması və itkilərin azaldılması istiqamətində də məsələ qaldırıldı. Ona görə bu sahə hər kəs bunu bilməlidir. Bu gələcəyə atılan addımdır. Biz gecikə bilmərik, yubana bilmərik. Geciksək, uduzarıq. Ona görə bütün resurslarımızı, o cümlədən maliyyə, intellektual və kadr resurslarımızı səfərbər etmişik. Və əminəm ki, gələcək illərdə Azərbaycan informasiya, kommunikasiya, texnologiyalar sahəsində liderlik mövqelərini daha da möhkəmləndirəcək. Cənab Prezident, şəhər dairələrinin sosial məsələlərinin həlli, onların mənzil məişət şəraitinin daha da yaxşılaşdırılması istiqamətində ölkəmizdə kompleks şəkildə tədbirlər həyata keçirildi. Bu barədə istəyirik. Bu daim
diqqət mərkəzində olan məsələdir. Bugünə qədər 7600 şəhid ailəsi dövlət tərəfindən evlərlə, mənzillərlə təmin edilibdir. Bu il şəhid ailələrinə verilən mənzillərin, evlərin sayı rekord həddə çatıb. 1500 şəhid ailəsinə evlər, mənzillər veriləcək və beləliklə növbədə duran şəhid ailələrinin sayı 2000-dən az sayda olacaqdır. Və ümid edirəm ki, yaxın maksimum 2 il ərzində bütün şəhid ailələri dövlət tərəfindən evlərlə təmin ediləcəkdir. Bununla paralel olaraq biz minik maşınları da veririk həm şəhid ailələrinə, həm Qarabağ qazilərinə və bugünə qədər 6000-dən çox minik maşını verilib, bu ildə 400 maşının verilməsi nəzərdə tutulur. Deyə bilərəm ki, bu sahədə də Azərbaycan liderlik göstərir. Çünki indi dünyanın bir çox yerlərində müharibələr olub, münaqişələr olub, insan itkisi olub. Ancaq mən əlbəttə Azərbaycanı heç bir ölkə ilə müqayisə etmək istəməzdim. Ancaq həqiqət ondan ibarətdir ki, Azərbaycanda müharibədən əziyyət çəkmiş, öz yaxınlarını itirmiş ailələrin dövlət tərəfindən dəstəklənməsi hesab edirəm ki, ən yüksək səviyyədədir. İndi bir də demək istəyirəm ki, heç kimlə müqayisə aparmaq istəmirəm. Amma baxın, Ermənistanda müharibədə ölənlər olubdur. Onlara mənzil verilir, onlara avtomobil verilir. Yox, orada pullar faşistlərin, abidələrinin ucaldılmasına xərclənir. Amma biz bütün bu işləri görürük və görməliyik. Bizim mənəvi borcumuzdur. Mənim şəhid ailələri ilə çox sayılı görüşlərim əlbəttə ki, cəmiyyət üçün də çox önəmlidir. Şəhid ailələri üçün çox önəmlidir. Şəhidlərin ruhu qarşısında biz baş əyirik və öz işimizi təkcə sözlə yox, əməllə təsdiq etməliyik. Ona görə artıq 7600 şəhid ailəsinə verilən evlər və bu il onların sayı 9000-ə çatacaq, bax, bizim əməli işlərimizin gözəl nəticəsidir. Cənab Prezident, Azərbaycanda koronavirusun qarşısının alınması ilə bağlı görülən işlər və həyata keçiriləcək tədbirlər var edən bilərsiniz. Koronavirusla bağlı işlər bəri başdan Azərbaycanda çox düzgün istiqamətdə aparıldı və bunu həm Azərbaycan xalqı görür və təqdir edir, həm beynəlxalq təşkilatlar. Bugünə qədər gündə yüzlərlə mən e-mail, məktub alıram vətəndaşlardan. Yəni, pandemiyanın ilk günlərindən minlərlə məktub almışam və bütün bu məktublar təşəkkür xarakterli məktublardır. Çünki doğrudan da qabaqlayıcı tədbirlərin görülməsi bizi böyük bəladan xilas etdi. Və yenə də hər şey müqayisədə ölçülür. Və Azərbaycanla əhalisi eyni olan inkişaf etmiş ölkələrdə vəziyyət necədir? Azərbaycanda vəziyyət necədir? O ölkələrin bəzilərində bugünə qədər 10000-ə yaxın insan həlak oldu. Azərbaycanda vəfat edənlərin sayı kifayət qədər azdır. Eyni zamanda qabaqlayıcı tədbirlər, məhdudlaşdırıcı tədbirlər imkan verdi ki, biz pandemiyanın geniş vüsət almasının qarşısını alaq və buna nail olduq. Və təsadüfü deyil ki, Ümumdünya Səhiyyə Təşkilatı bu sahədə bizim gördüyümüz işləri yüksək qiymətləndirir və Azərbaycanı nümunəvi ölkə adlandırır. Bu, bizim gördüyümüz işlərə verilən böyük qiymətdir. Mən bilmirəm, başqa bir ölkəyə belə bir ad verilib, yoxsa yox. Bu, doğrudan da görülmüş işlərin məntiqi nəticəsidir. Çünki bəri başdan bizim əsas məqsədimiz xalqımızı, vətəndaşlarımızı bu xəstəlikdən qorumaq idi. Bütün digər iqtisadi məsələlər, iqtisadiyyatın tənəzzülə uğraması, iqtisadiyyatda yarana biləcək problemlər arxa plana keçdi. Halbuki biz bu məsələlərlə də ciddi məşğul olmuşuq. Amma birinci məsələ insanların sağlamlığı, ikinci məsələ insanların sosial təminatı. Hər ikisini də biz təşkil etdik. Deyə bilərəm ki, səhiyyə sistemimizi qısa müddət ərzində biz yenidən qura bildik.
Və burada mən xüsusilə İcbari Tibbi Sığorta Agentliyinin fəaliyyətini və xüsusilə təbibin fəaliyyətini yüksək qiymətləndirirəm. Orada da fəaliyyət göstərənlərin mütləq əksəriyyəti gənclərdir. Və o burada da gənclər göstərdilər ki, nəyə qadirdir. Çünki belə bir çətin şəraitdə, heç bir ölkənin səhiyyə sistemi buna hazır deyil. Belə bir çətin şəraitdə bütün təşkilatı işləri görmək oradan da böyük naliyyətdir. Çünki xəstəxanaları müəyyən etmək, xəstələri regionlar üzrə bölmək, karantin rejimində saxlanıların təminatını təşkil etmək, onlar üçün bütün bu təşkilatı logistik məsələləri həll etmək, xaricdən vətəndaşları təhliyə etmək, bütün bunları operativ qərargah çərçivəsində o cümlədən həkimlərin və təbibin fəal iştirakı ilə biz təmin edə bilmişik. Ona görə biz artıq aprelin sonunda gördük ki, 3 həftə ərzində dinamika müsbətdir. Yoluxanların sayı, deməli, sağlanların sayından azdır və biz yumuşalma tədbirlərə keçdik. Yumuşalma tədbirləri, əfsuslar olsun ki, yoluxanların sayına mənfi təsir göstərmişdir. Ancaq bugün vəziyyət tam nəzarətdədir və bütün ölkələr artıq açılır. Hətta pandemiyan indi geniş fürsət alan ölkələr də açılır və biz də yavaş-yavaş açılırıq. Amma vəziyyəti tam nəzarətdə saxlayırıq. Bizdə hal-hazırda 20-dən çox xəstəxana sırf koronavirusla deməli, bağlı fəaliyyət göstərir. Orada ancaq koronavirus xəstələri müalicə olunur. Hal-hazırda 19 xəstəxanada, çünki indi bəzi xəstəxanalarda xəstə artıq qalmır. Ancaq 20-dən çox xəstəxana hazırdır. Modul tipli 10 xəstəxananın inşası başlamışdı. Birinin açılışında mən iştirak eləmişəm. Bu da bizə əlavə 2000 yataq verəcəkdir. Bütün tibbi avadanlıq təmin edilib. Süni tənəffüs aparatları gətizdirilib. Deməli, reanimasiyada kifayət qədər boş yerlərimiz var. Yataqlar kifayət qədər mövcuddur. Karantində saxlanıların sayı, bu da xaricdən gələnlərin sayı ilə birbaşa əlaqəlidir. Çünki xaricdən təhliyə edilən vətəndaşları biz 2 həftə karantində saxlayırıq. Və deməliyəm ki, 20 mindən çox Azərbaycan vətəndaşı xaricdən təhliyə edilib mütəşəkkil qaydada. Çünki burada biz kör təbii bu işləri görə bilmərik. Mütəşəkkil qaydada, qrafik üzrə, ölkələr üzrə bölgü aparılıbdır. Hansı ölkədən nə vaxt, nə qədər Azərbaycan vətəndaşı gələcək. Bu işlər davam etdiriləcək bu qaydada. Ən çox təhliyə edilmiş vətəndaşlarımız Rusiyadan gəlib. 6500 Azərbaycan vətəndaşı bugünə qədər Rusiyadan gəlib və bu proses davam etdirilir. Ancaq dediyim ki, mütəşəkkil qaydada hər kəs qeydiyyətə öz adını salmalıdır. Xüsusi portal da evə gəlirəm mövcuddur. Ona görə bu təhliyə işləri də mütəşəkkil qaydada aparılacaq. Karantin şəraiti çox gözəldir və karantində qalanlardan da mən çox saylı məktublar alıram. 4-5 ulduzlu otellərdə onları saxlayırıq. Biz özümüz indi tibbi maska, kombinzon istehsalına başlamışıq, dezinfeksiya vasitələrinin istehsalına başlamışıq. Ona görə bu kompleks tədbirlər əlbəttə ki, bizi böyük bəladan qoruya bildi. İndiki şəraitdəki artıq yumuşalma prosesi gedir. Əsas, deməli, amil vətəndaşların məsuliyyəti olacaq. Və mən bir də demək istəyirəm ki, vətəndaşlar bu məsuliyyəti dərk etsinlər. Pandemiya başa çatmayıb, virus qeyb olmayıb, bu virus dolaşacaq. Ona görə hər kəs özünü, öz yaxınlarını qorumalıdır və öz məsuliyyətini hiss etməlidir və nizam-intizama da əməl etməlidir. Cənab Prezident, belə bir çətin şəraitdə əhalinin sosial təminatı, pandemiyanın törətdiyi iqtisadi fəsadların aradan qaldırılmasına yanaşı, Azərbaycan bir sıra xarici ölkələrə yardım edir. Bu məsələ ilə bağlı istədik fikirlərinizi görürüz. Mən hesab edirəm ki, bu bizim apardığımız siyasətin tərkib hissəsidir. Çünki
xarici siyasətə gəldikdə həmişə biz əməkdaşlığa üstünlük vermişik və bunun faydasını görmüşük. Və harda imkanımız olub, əgər imkanımız olubsa, kömək etməyə çalışmışıq və etmişik. Və bizim bir neçə önəmli transmilli layihəmiz məhz bu prinsip əsasında qurulub və uğur da məhz bu prinsip əsasında qazanılıb. Ona görə xarici siyasətdə qarşılıqlı dəstək sözdə yox, əməldə olmalıdır. Həmrəylik əməldə olmalıdır. Biz indi iki təşkilata sədrlik edirik və bu iki təşkilatın zirvə görüşünü keçirmişik. Türk Şurası və Qoşulmama Hərəkatı və ən yüksək səviyyədə və Qoşulmama Hərəkatının və Türk Şurasının yekun bəyannaməsində Azərbaycanın xüsusi rolu qeyd olundu. Biz hər bir işə çox məsuliyyətlə yanaşırıq və bizim sədriliyimiz formal xarakter daşımamalıdır və daşımır. Ona görə çətin gündə kimin imkanı varsa kömək etməlidir. Həyatda da, siyasətdə də. Və bu bizim, necə deyirlər, adət ənənələrimizə də uyğundur. Ona görə bugün bu yardımın göstərilməsi hesab edirəm ki, düzgün addımdır. Bugünə qədər biz 13 ölkəyə yardım göstərmişik və bu haqda bax, son vaxtlar ancaq danışmağa başlamışıq. Biz təyyarələrlə yardımlar göndərmişik, yüzlərlə ton yardım göndərmişik. Azərbaycanda istehsal olunan dezinfeksiya vasitələri, qoruyucu vasitələr və digər əşyalar göndərmişik, amma bunu reklam etməmişik. Bunu mənəvi borc bilərək eləmişik o ölkələrə ki, onlar bizə müraciət edib və biz bilirik ki, o ölkələrin maliyyə vəziyyəti imkan vermir ki, onlar lazımi tədbirləri görsün və bu yardım əminəm ki, bir çox insanın həyatını xilas etdi. Əsas məsələ budur. Beləliklə, 13 ölkəyə artıq yardım göstərilib, o cümlədən 3 beynəlxalq təşkilata yardım göstərilibdir. Və bu bir daha bizim məsuliyyətimizi göstərir və təsadüfü deyil ki, Azərbaycan dünya miqyasında çox böyük hörmətə və yüksək imicə malik olan ölkədir. Əks təqdirdə biz 8 il bundan əvvəl BMT Təhlükəsizlik Şurasına seçilməzdik 155 ölkənin dəstəyi ilə. Əks təqdirdə Qoşulmama Hərəkatının yekdil qərarı ilə 120 ölkənin qərarı ilə sədr seçilməzdik. Çünki mən demişəm, bu təsisatda bir çox ölkələr cəmləşir ki, bir-biri ilə yola getmir. Amma onların hər biri Azərbaycanı dəstəklədi. Nəyə görə? Çünki biz məsuliyyətli ölkəyik. Biz özümüzə hörmət edirik, öz ləyaqətimizi qoruyuruq, tərəfdaşlara da hörmət edirik. Yardım edəndə bunu elə formada edirik ki, bu yardımı alan üçün də məqbul olsun və öz işimizi bu istiqamətdə davam etdirəcəyik. Pandemiya dövründə həm insanlar, həm ölkələr özünün əsl simasını üzə çıxardı. Elə insanlar var ki, pandemiya dövründə ki, onlara əl vermək böyük günah olar. Elə ölkələr var ki, pandemiya dövründə ki, özlərinə qapalıblar və xüsusilə ilkin mərhələdə bəzi addımlar atıblar ki, indi yəqin ki, onlar utanırlar. Azərbaycan o ölkələrdəndir ki, üzvaq, anlaçıq həmişə olub və pandemiya bunu bir daha təsdiqləyib. Sizdə suallarınızı ətraflı cavablandırdınız, minnətdarıq sizə. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm.